Salam Mümtaz, axşamınız xeyir. Sizi vətəmaşaçılarımızı salamlayırıq. Biz də Azərbaycan televiziyası olaraq dərhal hadisə yerinə yollandıq. Onu qeyd etmək istəyərdim ki, biz öz müşahidələrimizə əsasən onu deyə bilərik ki, yanğın Dağbilici kəndi ərazisində artıq söndürülüb. Daha sonra isə Qorğan kəndindən keçməklə biz Prəbədil kəndi ərazisinə yanğının izi ilə gəlib çatmışıq. Hazırda burada Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yanğın söndürmə işləri həyata keçirilir. Və daha ətraflı məlumatı Şabran rayon icra hakimiyyətinin başçısının müavini İlkin Ağayevdən alacağıq. Xoş gördük, axşamınız xeyir olsun. Hadisə barədə daha geniş məlumatları sizdən alaq. Təxminən saat 14 radələrindən başlayaraq Şabran rayonunun Xəlifələr kəndi ərazisindən güclü küləklə əhatə edən yağın başlamışdır. Yağın qısa müddət ərzində Şabranın 6 kəndini əhatə etmişdir. Hal-hazırda gördüyünüz Prəbədil kəndində də yanğın gedir. Fövqəladə Hallar Nazirliyinin 9 yanğın söndürəni, rayon Fövqəladə Hallar Komissiyasının texnikaları, su maşınları, kötan şum traktorları ərazidə işləyir, yanğının qarşısını almağa çalışırlar. Amma güclü külək işimizə mane olur, hal-hazırda iş gedir. Hal-hazırda Mümtaz iş gedir. Müəllimin də qeyd etdiyi kimi biz daha ətraflı məlumatları sizə çatdırmağa çalışacağıq.